Özü təqdim edin. Mən Hüseyn Əsənan İmanoğlu Cəlilabad şəhərində Mehdi Hüseyn küçəsində 15 salı evin 3-cü mənzilində yaşayıram. Şikayətiniz nə ilə bağlı idi? Mənim qardaşımın üzüm sahəsi var. Onun ailə üzvlərində pay torpaqları var. Orada üzüm sahəsi əkmişlər. Demək, Cəlilabad rayon icra hakimiyyətinin keçmiş başçısı Əzizov Əziz 7 avqust 2015-ci il tarixli 90 nömrəli sərəncamı ilə Hüseynov Aydın İmanoğluna qarşı 60 ha torpaq sahəsinin, yəni dövlətə məxsus olan torpaq sahəsinin zəbt edilməsi barədə Cəlilabad rayon məhkəməsinə müraciət edib. Cəlilabad rayon məhkəməsi 30 dekabr 2015-ci il tarixli 2073-17-31-2015-ci nömrəli iş üzrə İddiatı Cəlilabad rayon icra hakimiyyətinin başçısı Əzizov Əzizin Hüseynov Aydın İmanoğluna qarşı 60 ha torpaq sahəsinin zəbtdən azad edilməsi və boşaldılmasına dair deməli tələbini təmin etmişdi, yəni bu barədə qətnamə çıxarmışdı. Eyni zamanda məhkəmənin keçmiş hakimi Mustafa Əlioğlu Hüseynov Aydın İmanoğluna və pay torpaqları almış ailə üzvlərinə qarşı məhkəmədə hüquqlarının qorunması üçün onun təmin edici sənədləri ərazi üzrə 8 sayılı əmlak komitəsindən almaq üçün, əmlak idarəsindən almaq üçün müraciət etdikdə Cəlilabad rayon icra hakimiyyətinin göstərişinə əsasən Mustafa bu hakim həmin sənədlərin deməli bu ailə üzvlərinə, aidına bu ailə üzvlərinə verilməməsi barədə qərar çıxarıb. Bu isə qanun çərçivəsində tamamilə ziddir. Yəni ki, iddiaçı Əzizov Əzizin deməli mənafeyini müdafiə edir. Halbuki məhkəmə bütün qanunlara bir tərəfli mövqe tutmalıdır. Hüseynov Ezangül, Əhmədullah qızı Hüseynov Rəna Aydın qızı Hüseynov Akşin Aydın oğlu Cəlilabad rayon icra hakimiyyətinin sərəncamının və ekspert rəyinin həmin sahə üzrə ləğv edilməsi barədə Şirvan İnzibati İqtisadi Məhkəməsinə müraciət etmişdir. Hakim Həsənov Müşfiq Kamil oğlu sübut, fakt, əsas olmadan, ekspertin dəqiq rəyi olmadan 2-1-86-567-217 sayılı 29 sentyabr 2016-cı il tarixli qərarı üzrə Cəlilabad rayon icra hakimiyyətinin Əzizov Əzizin xeyrinə deməli əsas fakt olmadan, sübut olmadan yerdə deyirəm, qərar vermişdir. Həmin bu qərarı Şirvan Apellyasiya Məhkəməsi İnzibati İqtisadi Kollegiyasının hakimləri Kərimov Qəzənfər, Babaxan oğlu, həm sədir, həm də məruzəsi, Zeynov Zeynal, Ağabalı oğlu və Eyvazov Rafael, Əmir oğlu. Deməli, bu tərkibdə məhkəmə, deməli, Şirvan İnzibati İqtisadi Məhkəmənin deməli qərarını qüvvədə saxlamışdır. Eyni zamanda Ali Məhkəmənin İnzibati İqtisadi Kollegiyası Nəbizadə Rahib sahib oğlu sədir və Rəsul Bəyov və Nicar İmran deməli qızı Hüseynov İlqar Kamiloğlunun tərkibində deməli Apellyasiya Məhkəməsinin, söz gedən Apellyasiya Məhkəməsinin qərarını qüvvədə saxlamışdır. Eyni tali Hüseynov Aydın İmanoğlunun başına gəlmişdir. Belə ki, Şirvan Apellyasiya Məhkəməsi Cəlilabad rayon Məhkəməsinin qətnaməsini qüvvədə saxlamışdır və 23-ü deməli apreldə 2019-cu ildə Ali Məhkəmə də Apellyasiya Məhkəməsinin qərarını qüvvədə saxlamaqla Hüseynov Aydın'ın demək kasa seçkilərini əslinə baxsan rədd eləmişdir. Deməli, burada nə ortaya çıxır? Cəlilabad rayon məhkəməsi hələ birinci dəfə qərarı verəndə burada hakimləri biri düzgün işləməmişdi. Mustafa qanunsuz qərar vermişdi. O Mustafanı işdən kənarlaşdırdılar. Ancaq sonradan isə iş artıq başa çatıb bu qanunsuzluğun arxasında nə durur? Hal-hazırda Azərbaycan dövlətinin qanunlarına baxanda qanunlar, deməli, bəzi qanunlarda səhvlər olsa da, deməli ki, qanunlar Milli Məclis tərəfindən mükəmməl işlənib
və prezident tərəfindən də dəstəklənir, elə xalq tərəfindən də dəstəklənir. Lakin əsas məsələ Azərbaycan dövlətinin məhkəməsidir. Azərbaycan dövlətinin qanunları, qanunlarına baxanda və görmək olur ki, deməli Azərbaycan Respublikasının məhkəmələrinin, hakimlərinin əksəriyyəti elə bu Aydın Sürüvün, bu onun ailə üzvlərinin başına gələn hadisələrdən də görmək olur ki, bu məhkəmə sistemi sanki deməli öz fərdi ambisiyalarını millətin, xalqın ambisiyalarından üstün tuturlar. Yəni öz şəxsi mənafelərini daha çox güdürlər və zakazla işləyirlər. Yuxarıda gələn zənglərin hesabına qərarlar çıxardırlar və göz qabağında görürsən ki, Aydının sahəsi 130 metr, Aydının sahəsi 30 asfaltın ortasından üzümün sonuna qədər 30 metr məsafə mühafizə zolağıdırsa, yerdə qalan bütün pay torpaqlar safhoz tərəfindən 30 metrdə verilib. Onda nə cür olunur, sual verilir. Bu yerdə uzanıb qısalmır. Heç bir hakim, bircə Cəlilabad rayonunun hakimi Qalib Paşayev istisna olmaqla, heç bir hakim gəlib yerdə ölçmür ki, nə də ekspert gəlib orada ölçmür, dəqiq parametrlər göstərmir ki, bu yer bu qədərdir, bu yerdə bu qədərdir. Hamısı deməli təqribi, yayındırıcı məlumatlar verməklə deməli, məhkəmələrin də işini çətinə salırlar. Ancaq məhkəmələr də dəqiq bilirlər ki, bu torpaqlar Aydın Hüseynovun, deməli ki, onun ailəsindir. Milli Məclis, Milli Məclisə ərizələr yazmışıq, Prezidentə ərizələr yazmışıq, Mehriban xanım, Əli Mehriban xanıma ərizələr yazmışıq, Prezidentə bəlkə onlarla 20-yə qədər məktublar yazmışıq, nə qədər məktub yazmaq lazımdır. Prezident özü buyurur ki, heç kimdən qorxmayın, yazın, sizin ərizələrinizə cavab verəcək. Amma Əzizov keçmiş icra başçısı, deməli, torpaq 8 saylı ərazi idarəsinin işçilərini yığıb, söhür sizin bazınızı belə-belə olsun, torpağa sürüşdürün o ilə, bu torpaq mənə çatmalıdır, belə olmalıdır. Da bu sözdən də demək olar. Şəxsən mənim özümə Əzizov özü çağırdı və mənə dedi ki, Sənan, mən o torpağı, məni aldadıblar, yalan deyiblər. Bir mən elə bilmişəm ki, o torpaq zəbt olunub. Sonradan bilmişəm ki, artıq binanı düzdür, mən məhkəməyə verməliydim. Sonra məhkəbə nə qərar çıxarsaydı, torpaq zəbt olunmayıb. Deməli, ondan sonra bina orada tikilməliydi, İşıq İdarəsinin binası ilə tikilməliydi. Ancaq mən tələsikliyə yol vermişəm və məhkəmə müraciət eləmədən mən orada göstəriş vermişəm ki, orada bina tikilsin. Ondan sonra siz şikayət eləyəndən sonra, çünki mən əmin idim ki, o torpaq zəbt olunub. Ancaq sonra siz şikayət eləyəndən sonra, mən birə araşdırdıqdan sonra mənə məlum oldu ki, o torpaqlar həqiqətən də zəbt, demək, Aydın Sönəvonun ailə üzvləri tərəfindən zəbt olunmayıb. Ona görə də mən özüm də peşmanam, ancaq mən səni çağırmışam ki, təşrif edirəm ki, Aydına başqa yerdə 1 hektar yarım yol yeri verim, torpaq sahəsi verim və Aydının da bütün işlərini, orada sexi var, nə var, hamısını onu nizamlayayım, ona başqa hörmətlər də eləyə bilərəm. Əvvəl verdikləri sənəd? Ayda, bax, budur. Aksin Hüseynova sənəd verib çıxarır. 66 sotka. Mən müşriqə sual verirəm müşriqə sənəva. İqtisadi məhkəmənin, Şirvan İqtisadi, İnzibati İqtisadi Məhkəmənin hakiminə. Deyirəm ki, bu axtakı, deməli, Aydın Aksin'a verilən, Eczan'a verilən axtdakı 66 sotka bu dövlət axtı düzgündür. Yoxsa ki, bu Aksin'a verilən, deyir, işçi də düzgündür. Deyir, nəcə düzgündür? Axı, bunlar bir-birini təsdib eləyir. Onlar sonra mənə deyir ki, 100 hektar nə qədərdir? Neçə metrdir? Fikir verin. Mən tələb eləyirəm ki, məhkəmənin, apellyasiya məhkəməsindən də tələb elədim. İnzibati İqtisad Məhkəməsindən tələb elədim. Bala, bu ekspert rəyini çağırın bura, mənim ona sualım var da. Deyir, sənin ekspert rəyində nə işin var? Ha, belə şey olar, necə nə işin var ki, qardaş, bu yeri ölçməyib, axıncı və nə deyib, yazıb ki, təzədən göndərilsin, ekspert təzə rəy verilsin. Gəlib ekspert nə deyib, mən bizimlə danışıb, əməli başlı. Bəli, siz bu torpağı zəbt eləməmişsiniz, sizin öz torpağınızdır. Gedib nə deyib, apellyasiya mərkəzinə deyib, hə, sonra gəlib olar. Onları siz təhqir eləmişsiniz, yabı ilə qabağıza qatmışsınız. Deyirəm, hörmətli məhkəmə, mənim 64-63 yaşım var. İndi mənə yaraşar ki, onu tutum yabı ilə. Və elə adama oxşayıram. Mən gəlsin mən üzümə desin bu sözü. Mən razıyam. Gəlsin üzümə desin ki, biz onu güldən ağır bir söz demişik. Və ya da bunu təhqir edirəm.
Mən həyatım boyu təqrir söz istəmirəm və nifrət edirəm. Bütün rayon əhalisi bilir. Və indi qulaq asacaqlar, nə eləyəcəklər, harada kanalda. Mənim ağzımdan pis söz eşidən olmayıb. Mənim yanımda da heç kim pis söz işlədə bilməz. Onu verirdim elə. Əzizləzib buradan getdi. Bəli. Rayondan gedibsə, onun artıq burada belə deyək, rıçaqları yoxdur və həmin müddətdə o gedənə qədər torpaqlar alınıb Əzizləzova satmaq məqsədindən alıbsa götürə bilməyibdi. İndi də Əzizləzovun həmin torpaq sahəsinin alınmasına bağlı belə deyək, iddiası durur. Mən cavab verim. Bəli. O düzdür, icra əslində baxsın o Cəlilabad rayon icra hakimiyyətinin adından danışır, dövlətin adından danışır. Amma əslində baxsın öz yerini deyirəm, öz şəxsi mənafeyini güdür. Əgər bu dövlət adından danışırsa, ilk növbədə bax, prezident özü qanuna əsasən prezident oturur. Oturubadır, düzdürmü? Mehriban xanım Əliyeva da qanun əsasında əyləşibdə, düzdür, başqa qanun əsasında üçün onu Milli Məclis təsdiq edib, düzdürmü? Konstitusiya Məhkəməsi təsdiq edib. Yaxşı, bu da burada prezidentin göstərişlərinin yerini yetirib, onun səlahiyyətli nümayəndəsi idi. Yəni, deməli, birinci növbədə icra başçısı qanuna əməl eləməlidir ki, yerdə ya onun yandaşları da qanuna əməl eləsinlər. Əgər o düzgün oturmursa, onun ətrafdaşları düzgün oturmur. İndi soruşa bilərsiniz. Əgər prezident orada düz, onda belə çıxır, düz oturmayır, prezident düz oturub. Ancaq maraqlı budur ki, Bakıdan vətəndaş çıxıb gəlib Cəlilabada çatanda ucə baxsan görürsən ki, Cəlilabada tamamilə başqa qanundur, başqa hava-havadır. Bakıda tamamilə başqa havadır. Sübut istəyirsən, bax, mən burada pasiyolkada yaşayıram. Bax, bir dənə əhşəyə deyim. Burada oktyabr ayından aprel ayına qədər bizim körpə uşaqlar, az yaşlı uşaqlar elə bil ki, onlar üçün ölüm düşərgəsidir. Faşistlərin ölüm düşərgəsidir. Buradan bayra çıxmaq yoxdur. Hər yer palçıq, bataqlıq. Uşaqların çıxıb ancaq bu pilətələrin qazının yadını yiyib, onları məhv eləyib xəstəliyə salır. Bütün bu xəstəliklərin başı elə buradadır. Gəlsinlər, yoxlasınlar bu pasiyolkanı və desinlər ki, burada insan yaş gəldi yoxsa yaşamaz. Bu bir. Bu, hələ o vaxt demişdim ki, yazmışdım Milli Məclisdə bilir, elə onu qulaqsızlar özləri görəcəklər ki, bəli, belə bir şey gəlir. Orada yazmışdım ki, Əzizovun demək ki, pasiyolkada az yaşlı uşaqları, körpə uşaqları üçün yaratdığı ölüm düşərgəsi bu barədə mənim yazım getmişdi. Və o 70 nəfər, sonrasında 103 nəfər deməli imza eləmişdi. Və Milli Məclisdə adı aldatmışdı ki, güya pasiyolkada küçələri düzəldib. İkinci də o müraciət eləyəndə onun yalanı üzə çıxdı. Sağ olsunlar, gəldilər gecə ilə həmin yeri düzəltdilər. Yəni bir gün səhərdə axşama qədər işlətdilər. Yarımçı qalışı işi tamamladılar. Lakin pasiyolka asfalt olunmayıb. Bu başçı söz verib ki, bu yay buranı asfalt eləyəcək. İndi biz baxacağıq. O buranı asfalt eləyəcək, yoxsa eləməyəcək. Nəysə, onun eşitdiyimə görə bu başçının o torpağı da hələ gözü var, nə mənada? O torpağı, deməli, əgər üzümlər hamısını məhv eləsələr, o torpaqlar satılacaq, o 500 min manat var, o pullar bölünəcək, kimə nə qədər düşəcək bilmirəm. Həmin pullarda yuxarıda oturan o kimdir, Həsənovdur? Əmrə Qabdansarvi. Adı nədir onun? Adı yazdı. Hə. Deməli, həmin pulları deməli, Əzizəzovun arxasında Kərəm Əsanov durur. Mən belə işitmişəm. Və onun ən yaxın dostlarındandır. Eyni zamanda bu pullar da onun arasında bölünür. Və o torpaqda da Kərəm Əsanovun da gözü var. Yəni, o yerdəki Əzizəzovun əli var. Orada, deməli, Kərəm Əsanovun deməli ki, barmağı var. O yerdə Kərəm Əsanovun deməli ki, İşi var, orada da demək, Əzizəzovun haradasa barmağı var. İndi bunu Əzizəzovun barmağı var ya yoxdur, onu mən deyə bilmərəm, dəqiq sözə. Amma dəqiq biləm ki, bu işlərdə bunun